Bismillah, elhamdülillah, salatu ve selam ala Resulillah ve ala alihi ve sahbihi ve men vala. Rabbi şerahli sadri ve yessir li emri ve hlul uqdatan min lisani yafkahu kavli. Allahümme la sehle illa ma cealtehu sehle. Ve ente tecalul hazne idâ şe'te sehle. Euzu billahil azim, Rabbil arşil azim. En yahfazana bi hıfzihi. Demeli gördüğünüz bu Molla emlerin veyahut da ki sehirbazların daha doğrusu bu sahtedir. Yani bizim dediğimiz Kur'an-ı Kerim'dir. Aslında bu Kur'an-ı Kerim değil. Bu böyle görsenir. Bu keşen esirlerden bize gelip çatmış sehir kitabıdır. Onun ilk sayfaları sehirdir. İlk sayfaları sehir, ortası da Kur'an-ı Kerim'dir. Burada maksat nedir? Bu cür emellere, cinayet emellerine istihare deyirler. Hemen sehirbazlar. O da onların istiharesidir. Yani Kur'an-ı Kerim'le falan bakmak. Gelen avam insan molla yanına gelir ve güya ki nedir? Fala bakır Kur'an-ı Kerim ile. Molla birinci ona Kur'an-ı Kerim'in özünü gösterir. Çünkü burada aslında göreceksiniz Kur'an-ı Kerim surelerdir. Nisa suresi kimi? Ve herden bütün cüzler olur. Herden Kur'an tam olur ya da yası olur. Burada Kur'an su istifade olunur sadece olarak. Maksud burada yani avam hemen o Müslümanın gözünü bağlamak ve onu azdırmaktır. Gördüğünüz gibi Kur'an-ı Kerim surelerdir. Ve yanında nelerse yazılır. Okuduk ve Kur'an ne tefsiriyle ne de özüyle alakası olmayan sözlerdir. Garibi olan sözlerdir. Birinci bunun demeli bakaq cildine. Bunun cildi de sağlam değil. Cildin içinde garibi yazılar var. Ve bu yazılar sonradan ne sebebiyle ise dikilip tezden üstüne yapıştırılır. Bu mühim cildi. Zahmet olmasa tutun. Sonra böyle bir şey gelir. Ağaç şekli. Zahirde ornament oxşuyor. Sanki bir naxışdır, anlam içərisində. Aslında bunun içində dualar var. Dualar təbii ki, həmin şəkil kimi, Bismillahirrahmanirrahimlə olur. Qulallahu ləzi ilə iləhi illəhum, əl-həyyül qayyum kəlmələri. Qur'an-ı Kerimdə ən mübarək olan ayətlərdən istifadə olunur. Bu ayətlər istifadə olandan sonra, diqqətlə axıra kimi oxusaq, görəcəksiniz ki, ayətlərdən sonra qəribə dualar gəlir. O dualarda şeytanlara ve cinlere medet olur. Yani istihate olur. Yalvarışlar. Yani, bunu inşallah Allah'ın izniyle Allah bilir. Neçenci esirden kalıp ve neçenci ailenin Allah Teala'nın izninden ve köyün iradesinden sonra dağılmasına sebep oldular bunlar. Abbahahumullah ve le'anahumullah. Allah Allah lanet eylesin. Demeli böyle bir şekilde hem bu sehir kağıtları her hansı bir suya koyulur. Bu paragrafa bakın. Bu kitap dün elə bizə gəlib çatdı ve okuduk. Çok acayip korkunç dualar var burada. Şimdi buna bakın, toz kuşu. Toz kuşun Kur'an kendine işi var. Ve onun elə bir ki buyruğunun yani lelehlerinde dualar var. Dualarda cinlere ve insanlara, cinlere ve insanlara hemçinin pernah aparmak var. Ve buna oxşar küfür şeyler var. Sonra garibe herifler, remzler ve garibe adlar. Mülahaza elediğim şeyler arasında böyle bir şeyler gördüm. Demeli, zahirde ornamente benziyor. Bir gül veya bir toz kuşunun, yani lelehlerine benziyor. Ahırında kelimelerdir veyahut da ki yerlerdir ve hemen o yerlerde evvelce tabii olarak Allah Teala ismi seslenir. El-Halik, El-Vadud, El-Gani ve birbaşa Allah Teala ismiyle beraber şeytanlar ismi seslenir. Sanki ben ya Allah'ım seni bunları şerif koşuram demektir. Böylelikle insan küfür elemekle şeytanlara yakınlaşır, cebbarı gazablendirir ve sihir ameliyatı baş verir. Hemen bu şeyler. Bunları oxusaz göreceğiz ki burada əməl başlar, şeytanlara mədəd, yalvarışlar və onları sənə hatarmaqlar var və s. Bunlar hamısı təbii ki suyun içində qoyulur. Hər hansı bir suya. Həmçinin bura diqqətlə baxın. Suyun burada nələr baş verir? Həmçinin bura baxın. Bu kitabın bir səhifəsini Abbahumullah, seyirbazlar haradasa 50-100 dolara köşülü verirler. Sonra da rayonun seyirbazları bu kağızdan götürüp
cemaatin yani Allah Teala'nın kövün iradesinden sonra ve izninden sonra ailesini dağıtmaya, seyredemeye, cemaati bezdeklemeye ve gerbe gerbe analiz olmayan herçen kimi hastalıkların yaranmasına sebepkar olurlar. Bu haram olan bir ilimdir. Bu ilim Babil şehrine nazil olmuştur iki melek tarafından. Kur'an-ı Kerim el-Bakara suresi buna delalettir. Ve hemin melekleri Allah Teala fitne olarak, sınav ve imtihan olarak göndermişti. Beni İsrail meleklerin yanına gelip o ilmi öğrenmek istediler. Ve bilirdiler ki bu ilim kadan olan ilimdir. Allah Teala istediğini, azarı istediğini düz yola yöneldir. Ve melekler her gelen insana dirdiler ki اِنَّمَا نَحْنُ فِتْنَةٌ فَلَا تَكْفُرْ Bilin vaki olun ki biz fitneyik. Yani biz sınavık. Sana şimdi demek olmasa. Biz fitneyik ve biz sınavık. فَلَا تَكْفُرْ Kafir olma. Demeli o ilim öğrenmek, etkilemek neyin mukabilindedir? Zaman çıkmanın mukabilindedir. Sonra onu kitap formasında yazdılar. Ve hemen bu ilimdir ki bütün dünyada eyni millettir. Muhtelif adlardadır. Rusya'da buna Körnay Magi deyilir. Veyahut Beylay Magi. Beylay nedir? Körnay'ın adı. Yani biri sehri cinler ve şeytanlara istigase ederekten açmak ya da küfürdür. Küfürden başka bir şeydir. Değil. Diğerdeki cinler ve şeytanlara istigase ederekten sehir yani etmek. Bundan sonra fikir verin bir başka Kur'an-ı Kerim sureler getirir. Aynı sehfen içinde. Vesaire ve ila olsun ki su kifayet edebilecek çünkü burada haddini artık çok şey var. En gerbesi oldu ki Kur'an-ı Kerim surelerini de salamak bırakmadılar bu Allah'ın düşmenleri. Ayetlerin arasında hiçbir tefsirin alakadarı olmayan gerbe gerbe her olduklar, yazılar, remziler vesaire şeyle yazılar. Hemçin etrafı. Karadan bakan elə bilər ki, bu hansısa, ne deyim, siyasin dini ədəbiyyatı, hə? Tura, folklor, qormaq lazımdır. Daha bilmir ki, bu məhz dini ədəbiyyat deyil. Bu həmin o qadağın olan kitabdır. Və s. İndi başqa səhifələrinə baxaq. Bu metod təfsirçilərin metodudur. Qədim zamanda təfsiri belə bir şəkildə yazardılar. O da necə olurdu? Adətən Quran-ı Kerim ayəti yazılırdı. Sonra xəttlər ayrılırdı sağa, sola və ətrafa. Və sonra da orada həmin ayəti təfsir edərdilər. Və kağızdan səmərəli istifadə eləmək üçün təfsiri yazarkən, yəni dar və sıx xəttlərlə yazardılar və ətrafa, sağa, sola, yolka şəkildə. Sehirbazlar da öz sehirlərini bu şəkildə yazdılar. Qıraqdan baxan elə bilər ki, bu təfsir kitabıdır. Ancaq mənası oxuyanda görürsən ki, təfsirin əlaqəsi belə yoxdur. Bu da onun dəlili. Güya ki bu necə burada yazmışsa Əbülfəzl Əhl-i Beytdən güya ki kimdir? Haşa Əhl-i Beyt belə bir şəkildə olsun. Əhl-i Beyt onlara nisbət olan bu görə fitnə və fəsadlardan uzaqdır. Onların şeyhinə əlaqəsi yoxdur. Onlar Peyğəmbər sallallahu əleyhi və səlləmin mübarək əhlidir və beytidir. Əhl-i Beytidir və onun zürriyyətidir. Sələfin salih onları sevir, onları haqqına ehtiram edir. Bəzi insanlar da bundan sadəcə olaraq su istifadə edir. Çünki onlar bilirlər ki, insanlar Əhl-i Beyti sevirlər. Öbür sehirbazlardan gelir. Və bundan da su istifadə edirlər. Və s. Və əşkəndəki duaları oxusaz, görəcəksiniz ki, surətin, yəni şəkilin yanında deyək ki, bu Əhl-i Beytin olan imamlardan biridir. Sonra ətrafında dinlərə və şeytanlara istiqatı olunan qərbə-qərbə dualar və rəmzlər başlayır. Diqqətlə baxın. Görün, burada nələr baş verir. Diqqətlə, şəkildə baxın. Əgər bu Quran-ı Kerimdirsə,
bu sayfaların bu Kur'an-ı Kerim'in içinde ne işi var? Böylelikle meşru Kur'an'la fala bakmak nesi? Böhtanı yalan üzere çıkmış olur. Aslında onlar Kur'an'la yok. Öz seyir kitaplarıyla bakırlar. Ve bunun için bu saçma muasir alemde seyirbazlar ne edirlər? Onlar daima fikir verirsiniz Kur'an kendileri aktarırlar. Neye göre? Birden çap zamanı hansısa Kur'an kendi sayfaları boş olsun. Həmin boş sayfalardan onlar su istifadə edirlər. Kur'an kendini özünü götürürlər. Tüm şekilde. Sadece da bu zamanda bu var. Ve sonra ne edirlər? O boş sayfalara sehri yerleştirirlər. Gəlin insana da elə gəlir ki, peki o Kur'an kendine bakar. Ve niye bazı sureler burada var? Nisa suresi, Zariyat suresi, Hadid suresi, Cirat suresi vs. Güya ki, böyle bir şekilde istihare olunur. Misal şu insan geldi ki, mənə filan şey hakkında haber ver. Şehir yoksa şerdir. Hemen seyirbaz da bu surelerden birini açır. Eğer orada xeyir kelimesi olarsa, bu xeyirdir. Şer, fitne kelimesi olarsa, şer ve fitnedir. Tabii ki bu birinci özü bu əməl yersiz əməldir. Bu rahatdan başka bir şey değil. Ancak o zahirde belədir. Bundan sonra daha büyük işler baş verir. Sonra həmin gələn insan sehribazın salih olmasına yəqin və əmin olandan sonra ondan daha şeylər, dərin işlərə girir və soruşur. Yəni nəticədə də ki, sehribaz başlayır, əməl başlayır da seyir eləməyə. Zahirde ona Quran-ı Kerimi göstərərək. Nəsə, burada iş devam edir. Quran-ı Kerim tam ortasında təzədən belə bir şeyler peyda olur. Siz gördüğünüzde yani neçədən cüz orada? Elə bil ki, bir 10-15 tane cüz ortada təzədən. Quran-ı Kerim ortasında bunlar ne işi var? Dünyada belə Quran gördünüz ki, cüzün ortasında nağıllar vesaire gəlsin, belə gərbə gərbə. Yazılar, şəkillər vesaire. Yandırılmalı. Çünkü Kur'an-ı Kerim ayetleri ihanet ve iftihar olmuştur. Yaxşı, sizden biriniz deyebilir ki, ben seyir kağıdı tanışam ve orada güzel kelimeler var. Bismillahirrahmanirrahim. Elhamdülillah, Rabbil alemin. Vessalatu vesselamu ala seyyidil mursalin. Böyle kelimeler var. Allahümme ya hayyü ve kayyum, ya erhamurrahimin, ya vedud, ya gafur vesaire vesaire. Emin insanın dedik birinci mesele teriyor okumalar. Mesela onu göstermek lazımdır. Okuyanlar görecekler ki, hem çeki kimi o tür sözü aldatmadan başka bir şey değil. Allah Teala isimlerinden sonra bir başa Allah Teala isimlerinden sonra bir başa şeytan isimleri gelir. Hele bir ki ya hayyu ya kayyum ya rauf ya vadud ya gaffar ya cabbar şeytan adı sonra ya rahim ya aziz ya mecid şeytan adı ve böyle. Yani Allah'ın şeytanı kastırır orada. Gelsin. Sanki demek istedir ki yani sanki insan öz küfrünü açık şekilde izhar edir, ilan edir. Yani ben kafirim, ben kafirim, ben Allah'tan başkasına çağırırım, ben Allah'tan... Öyle sanki bu sözler demek istiyor. Sehir ancak böyle baş verir. En güçlü sehirdeki en büyük freyendir. Ona göre görürsünüz ki dünyanın en meşhur sehirbazları gerbe gerbe salih işler gösterirler. Mesela şu sehirbazlar tanıyordu ki her il hece gelirler, her il. Her il. Yaz 5 namazın 5'inde birinci safta kılar. Size öyle gel ki o namaz kılar. Çünkü onlardan biri tövbe eləmişdi elhamdülillah. Ve heyyet emr bil maruf ve nehy en munkar tarafından açı olmuştu. Hem insan tövbe eləmişdi elhamdülillah. Deyir ki, vallahi ben namaz kılmadım heç vaxt. O nifakta başka bir şey değildi. Ben birinci safa yunullu halda, silili halda, heç bir dəftamatlı şekilde gelirdim. Uzun təsbihdəki o insanların gözlerine soğumak için, o uzun təsbihdə mən Allah yok, mən şeytanlar bir şey eləyərdim. Şehrbaz deyil. Öbələmiş şehrbaz deyil. Və bir namaza qalxanda da, mən gözüm qabamda şeytanlardan biri gəlib çıplak şəkildə durardı və mən ona səcdə eləyərdim. Allah yok. Bizə isə görsənə nədir? Onun salih olması, namaz qılması, zikir eləməsi və s. Həmçinin həcc və başqa ibadətlər. İyi də gəlmiyəm. Neyse bunu da eyni şekilde çünkü burada ayetlerin ortasında gördüğün kim şeyler var. Şimdi bunu yani batillemen yolu sadece olarak herhangi bir kaba adi bir su götürürsünüz. Ve o suyun içinde bunu batırırsınız. Gül rengi çıktı yani uzun billah.
suyu batırırız. Sonra Kur'an-ı Kerim'den bazı ayetler okunur. Bazı ayetler okunur. Hemen ayetler inşallah regemlerini özünüz götürersiniz. Çünkü ben okuduğum zaman onların adını çekmeyeceğim. Sonra da her okunan ayet ve süreler hemen bu suya ve içindeki olan bu seyir kağıtlarına ötülür. Sonra da hemen bu su, içinde ayet-i kerimeler olduğuna göre temiz pak yere dökülür. İnsanların geçmediği, hayvanların yasaklanmadığı bir yere. Mesela temiz bir yere, sahaya, hele bir şey, toprağa, harasaya gidiyor. Temiz bir yere. Hemen bu seyir kağıtları bu suda haritası bir müddet kalır. Bir saat, iki saat. Aydındır. Allah razı olsun. Kalır sonra da bunları bir başa sobaya geçer. Yandırmak inşallah. Bak gördüğünüz kimi güya ki bu nedir? Hemen dırnak arası mushafın kabuğudur. Aslında bu hiç kabuk da değil. Bunun içinde de seri var. Bakın dikkatle. İki baştan ağır yazılardır. Tabii ki dinde təzə olan kardeşlerinizde bu cəfəngiyyatını görsənebilir. Aslında bu belə deyil. Al-Baqara suresindeki sehri nazil olma ayetlerinin tefsirine bakanda görecek ki bu var. Bu haram olan elmlerdendir. Bu insanlarla cinler arasında olan perdeni açmak, Allah'ın izninden sonra onlarla alaya girmek, onlara sığınmak ve haram olan işler, cinayet işleri görmektir. Küvesiz içinde yazılar var. Yazılar yazılıp da freslenip yapıştırılıp sanki adi deridir. Aslında içi yazılar var. Onları yık koyuyor. Mülahizə, əgər belə bir kitab görsəz, heç bir zaman bunu özünüz eləməyin. Niyə görə? Ola bilsin ki, o doğrudan da şey kitabı deyil, hər hansı bir İslam alimlərindən birinin əsəridir. Hə? Ona görə kəsir birdən neyəsir? Hansı bir, yəni, axtarışda olan heç bir təfsir və fikir kitabı tapa bilərsiniz. Necə ki, bu baş verir. Azərbaycanda bilirsiniz ki, tabinlər də var. Bəzilər burada dəfn olub, hansı olsa da. İslam alimleri burada olur. Tarihte meşhur olan ve meşhur olmayan. Burada çok nadir satıntılar ve kitaplar da var. Çok faydalı. Öyle bir kitap ki bu saatçe krallık onun orijinalına neçe milyon pul verir. Onun neşe vermek için. Öyle bir gelin kitaplar var. O kitaplar da Azerbaycan'da var. Onlar da korunur elhamdülillah. Bu o kitaplardan değil. Buna yemin olabilirsiniz. Emin olabilirsiniz. Çünkü günlerle bunu dikkatle baktık, okuduk. Gördük ne tefsirdir, ne Kur'an'dır, ne fikstir, ne de başka bir dini edebiyattır. Sehirden başka bir şey değil. Ve ortada da Kur'an-ı Kerim suistifade oldu. Euzu billahi semi'ul alim mineşşeytanirracim min hemzihi ve nefhihi ve nefhih. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alemin arrahmanirrahim. Maliki yevmiddin. İyyâke na'budu ve iyyâke nesta'in. اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين بسم الله الرحمن الرحيم واتبعوا ما تتلو الشياطين على ملك سليمان وما كفر سليمان ولكن الشياطين كفروا يعلمون الناس السحر وما أنزل على الملكين ببابل هاروت وماروت وما يعلمان من أحد حتى يقولا إنما نحن فتنة فلا تكفر فيتعلمون منهما ما يفرقون به بين المرء وزوجه وَمَا هُمْ بِضَارِّينَ بِهِ مِنْ أَحَدٍ إِلَّا بِإِذْنِ اللَّهِ
وَيَتَعَلَّمُونَ مَا يَضُرُّهُمْ وَلَا يَنْفَعُهُمْ وَلَقَدْ عَلِمُوا لَمَنِ اشْتَرَاهُ مَا لَهُ فِي الْآخِرَةِ مِنْ خَلَاقٍ وَلَبِئْسَ مَا شَرَوْا بِهِ أَنْفُسَهُمْ لَوْ كَانُوا يَعْلَمُونَ الله لا إله إلا هو الحي القيوم لا تأخذه سنة ولا نوم له ما في السماوات وما في الأرض من ذا الذي يشفع عنده إلا بإذنه يعلم ما بين أيديهم وما خلفهم ولا يحيطون بشيء من علمه إلا بما شاء وسع كرسيه السماوات والأرض ولا يؤوده حفظهما وهو العلي العظيم آمن الرسول بما أنزل إليه من ربه والمؤمنون كل آمن بالله وملائكته وكتبه ورسله لا نفرق بين أحد من رسله وقالوا سمعنا وأطعنا غفرانك ربنا وإليك المصير لا يكلف الله نفسا إلا وسعها لها ما كسبت وعليها ما اكتسبت ربنا لا تؤاخذنا إن نسينا أو أخطأنا ربنا ولا تحمل علينا إصرا كما حملته على الذين من قبلنا ربنا ولا تحملنا ما لا طاقة لنا به واعف عنا واغفر لنا وارحمنا أنت مولانا فانصرنا على القوم الكافرين وأوحينا إلى موسى أن ألقي عصاك فإذا هي تلقف ما يأفكون فوقع الحق وبطل ما كانوا يعملون فغلبوا هنالك وانقلبوا صاغرين وألقي السحرة ساجدين قالوا آمنا برب العالمين رب موسى وهارون فلما ألقوا قال موسى ما جئتم به السحر إن الله سيبطله إن الله لا يصلح عمل المفسدين ويحق الله الحق بكلماته ولو كره المجرمون فأوجس في نفسه خيفة موسى قلنا لا تخف إنك أنت الأعلى وألق ما في يمينك تلقف ما صنعوا إنما صنعوا كيد ساحر ولا يفلح الساحر حيث أتى قل يا أيها الكافرون لا أعبد ما تعبدون ولا أنتم عابدون ما أعبد ولا أنا عابد ما عبدتم ولا أنتم عابدون ما أعبد لكم دينكم ولي دين قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد بسم الله الرحمن الرحيم قل أعوذ برب الفلق من شر ما خلق ومن شر غاسق إذا وقب ومن شر النفاثات في العقد ومن شر حاسد إذا حسد قل أعوذ برب الناس ملك الناس إله الناس من شر الوسواس الخناس الذي يوسوس في صدور الناس من الجنة والناس قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد بسم الله الرحمن الرحيم قل أعوذ برب الفلق من شر ما خلق ومن شر غاسق إذا وقب ومن شر النفاثات في العقد ومن شر حاسد إذا حسد
بسم الله الرحمن الرحيم قل أعوذ برب الناس ملك الناس إله الناس من شر الوسواس الخناس الذي يوسوس في صدور الناس من الجنة والناس قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد بسم الله الرحمن الرحيم قل أعوذ برب الفلق من شر ما خلق ومن شر غاسق إذا وقب ومن شر النفاثات في العقد ومن شر حاسد إذا حسد بسم الله الرحمن الرحيم قل أعوذ برب الناس ملك الناس إله الناس من شر الوسواس الخناس الذي يوسوس في صدور الناس من الجنة والناس بسم الله أرقيك من كل شر ما يؤذيك ومن كل شر ما تجد في نفسك وتحاذ الله يشفيك بسم الله أرقيك من كل شر ما يؤذيك ومن كل شر ما تجد في نفسك من شر حسد أو عين حاسد أو ساحر أو سحار ومن الله يشفيك بسم الله أرقيك من كل شر ما يؤذيك ما تجد في نفسك وتحاذ الله يشفيك بسم الله الذي لا يضر مع اسمه شيء في الأرض ولا في السماء وهو السميع العليم بسم الله الذي لا يضر مع اسمه شيء في الأرض ولا في السماء وهو السميع العليم بسم الله الذي لا يضر مع اسمه شيء في الأرض ولا في السماء وهو السميع العليم بينك يا kardeşler şehir özünde ne ziyan ne hayır vermez ne o yazılar ne o eşyalar sadece burada ne baş verir Sehirbaz ile cinler arasında perde açılır. Bu perdenin açılması için ve onun yani onların sehirbaza itaat edilmesi için bazı emeller görmelidir. O emellerden biri nedir? Sipariş olmuş bezbek hemen insanın bedeninden herhangi bir şey oğranmalıdır. Tükü, saçı, misal için tırnağı, dişi ve onun bedeninin iyi gelen herhangi bir şey, paltarı bu getirilip sehirbaza verilir. Sehirbaz bunun vasıtasıyla cinleri onun bedenine kovur. Sanki bu onun ünvanıdır. Bu tük həmin bu insanın bədənləndir. Bu tük vasitəsilə biləcəksiniz ki, biz kimiz deyirik. Aydındır. Tükü vasitəsilə, dişi vasitəsilə və s. Sonra sehirbaz kitabda yəni sehir yazır. Allah-u Teala'nın ismini çağırır. Əvvəlcə Allah-u Teala'yı fənah varır. Peki, ehtiram edir. Əslində o küfrünü artırır. İhanətini artırır. Təhkirini artırır Allah-u Teala qarşı. Sonra Allah Teala ile beraber birbaşa şeytanların ismini çekir. Sonra bir fasitede bile deyir. Onlara sena edir, onlara hem de deyir. Sonra onları çağırır. Sonra Allah Teala'nın Subhanahu ve Teala amma yaqulun ulman kebira şeytanlara tay tutur, kaçıştırır. Sonra şeytanlardan medet çağırır. Sonra həmin gelmiş o klient diyerek, müşteri diyerek onu ibadet müəyyən bir ibadetler, müəyyən bir mənsəkən dillər və hərəkətlər eləməyə əmr edir. Qara qoş kəsərsən və qara xoruz, filan yeri 7 dəfə tavaf edərsən, filan yerdən işərsən, filan 7 qapıdan keçərsən, filan yerə filan şey atarsan. Həmin bu, yəni, müştərini bu işləri gördürməklə müştərinin xəbəri yoxdur ki, müştəri də İslamdan çıxır bu əməli ilə. Bu işləri gördürməklə o əməli başda ona həc və yaxud ümrə oxşayan, şeytana səcdə elətdirən bir ibadət yəni, təklif edir. Sanki deyir ki, bu əməlləri gör və bu da nədir? Şeytanın ibadətləridir. Böyleyle müşteri ile sehirbaz birbirine tay olurlar. Ona göre hadis-i şerifte gelip ki Men ete arrafın Kim arrafın? Arraf yani sehirbaz, kahin, talabahan veya tüm növü insanlardır. Yanına gelerse ve onu dinleyerse, hadise dikkatine bakın, onu dinleyerse 40 gün namazı kabul olmaz. Şöhbet kesmeden hadiste onu tesbih eleyerse, ona iman ederse. Yeter ki onun yanına gelmek ve onu dinlemek. Tesbih etmeden bile. İkinci hadis bu meseleye adınlık verir. Kim arrafın, kahinin, sehirbazın yanına gelirse, onu dediklerini tesdik ederse, Muhammed'e nazil olmanı inkar etmiş olur. Buna göre sipariş de alınmaz ta ki müşteri özü İslam'dan çıkmayınca. Yani şeytan burada iki tərəfli udur. Sehirbaz onsuz İslam'da değil, beş namazıyla beraber, hacıyla, ümrəçiyle beraber, heç vaxt İslam'da olmuyor bu. O yalnız tövbeyle İslam'a gelebilir ve bu işleri təqdimiyle. Sonra da müşteri yazıq, gəlir, əlində olan qalan nə iman varsa o da gedir. Hə? Və nəticədə göz qabanda. Yaxşı, indi bunu elədik. Sonra bu suyu dediyimiz kimi təmiz yerə tökürsüz və bu bir müddət belə qalır. Sonra bunu götürməyirsiniz, yandırırsınız. Və eləliklə Allahın izni ilə həmin o indiyə kimi olan əlaqələr ki var, Allah bilir neçə min nəfəri orada həbs ediblər, cinlərin caynağına veriblər. O əlaqələr, o rabitələr Allah-u Teala'nın izni ilə
hamısı batil olur. Ve ayetleri inşallah götürün rəqəmlərini. O ayetlerin mənası verir, o mənaya gəlir. Bu ayetlerin rəqəminə sehir ayetleri deyirlər. Yəni sehri batil edən ayetler. Bu kadar. Ve sallallahu ala nebiyyina Muhammedin ve ala nebiyyina Muhammedin.